Bəs siz yazdığınız məktubları niyə Heydər Əliyev məzarının üstünə qoymaq istəyirdiniz? Məzarının üstünə qoymaq istəyirdim ki, bəlkə Heydər Əliyev məni eşidər. Çünki mənim başqa eşidən adam yoxdur. Ayrı mən qəbirdən istəyirəm. Çünki mənim heç bir insan yoxdur. Elə bir insan ki, Azərbaycanda mən onun üstünə gedəm, o mənə dərdini desin. Bəlkə Heydər Əliyev deyə dərdini. Çünki qəbirdən deyirəm, bəlkə oradan bir səs çıxar. Gəncə şəhər sakini Elşad Quliyev Qarabağ uğrunda gedən savaşlarda sağlamlığını itirib, üçüncü vurub Qarabağ əlillidir. 3 yaşlı övladı ilə birlikdə illərdir kirayələrdə yaşayır. O, hər həftə bütün adiyyatı qurumlara məktub yazır, lakin indi edir ki, ona göndərilən cavablar onu yenə də kirayələrdə yaşamağa məcbur edir. Bir neçə gün öncə yazdığı məktubları Azərbaycan keçmiş prezidenti Heydər Əliyevin məzarına qoymaq istəsə də, hüquq mühafizə orqanlarının əməkdaşları buna icazə verməyib. Gəldim ki, Heydər Əliyevin məzarında ulu öndərin heç olmasa orada şəkil çəkdirəm, bəlkə məni heç olmasa prezidentimiz və onun xanımı cəlb eləsin. Bir belə fəxri fərmanlarımı da yətdim, yenə də orada da müdaxilə oldu. Orada da müdaxilə oldu ki, yox, sən Qarabağda nahaq döyüşmüsən. Sən döyüşmüsən, bizim prezidentimizin sağ veriləsi evi yoxdur. Orada müdaxilə edib mən apardılar prezident aparatına. Prezident aparatında da üzr istəyirəm, bir dənə bir xanımı osturubdular orada. Xanım açıq aşkar deyir ki, ged ürəyin nə istəyir elə. Mənim də fikrim var ki, ancaq palatqamı quram, ulu öndərin qəbrin böyründə yatam, üç balamla bir yerdə, onu da müdaxilə elədilər. Da mən ayrı nə eləyim, mənim ayrı nə sözüm var, bunlara mən nətər edeyim, mən haqqımı nətər istəyim bunlardan, mən bilə bilmirəm. İnanın ki, bizim bu məmurların 80% erməni xalqından pislər, qardaş. Nahaq deyir döyüşmüsən, bax xanım prezident aparında dedi ki, çox nahaq döyüşmüsən, mənim atam Qarabağ şəhididir, mən nağarım. Bu, belə bir sözlərlə adamı zikdirirlər, mənim də 3 dənə balam evimdə, mən ayrı nə başıma çarə qalım, mən prezidentlə görüşüm, mən nətər edeyim, mən bilə bilmirəm, heç sürə. Dərdimi kimə danışım, bilə bilmirəm. Dedim, Azərbaycandan mənə deportasiya eləyin Ermənistana, bunu da eləmirlər. Ayrı mən nədür eləyim ki, işte bu, mən 3 dənə balama bir düzəməlli bir ata qayğısı göstərim də, mənim də balalarımın yaşamağa hüququ var, haqqı var, əgər bu devlətin insanı yoxsa, yoxsa mənim sözüm bu qədər, qardaş. Mən elə bir iş görmək istəyirəm ki, inşallah ki, prezident onu özü 100% eşitsin. Elşad Quliyev iddia edir ki, onun problemini Azərbaycanda heç bir məmur həll etmir. Üçüncü qrup Qarabağ qazisi mərhum prezident Heydər Əliyevdən kömək istəyir. Yazdığınız məktubları niyə Heydər Əliyev məzarının üstünə qoymaq istəyirdiniz? Məzarının üstünə qoymaq istəyirdim ki, bəlkə Heydər Əliyev məni eşidər. Çünki mənim başqa eşidən adam yoxdur. Ayrı mən qəbirdən istəyirəm. Çünki mənim heç bir insan yoxdur. Elə bir insan ki, Azərbaycanda mən onun üstünə gedəm, o mənə dərdini desin. Bəlkə Heydər Əliyev deyə dərdini. Çünki qəbirdən deyirəm, bəlkə oradan bir səs çıxar. Orada da qoymadılar ki, mən rahat o yazdığım o şəkillərin hamısını qoyan məzarın üstə ki, çünki Heydər Əliyevin bir qazı altında getdik, döyüşdük də, canımızı qoyduq. Ermənistan Respublikasının bayrağını aşağı salanda Heydər Əliyevin fəxri fərmanlarında o məmurlar hamısı sinəsinə döyürdü, əla-əla. Bir gün biz yarımcan olduq, biz heç kimə lazım deyilikmi?